YouTube kanalımıza abone olun. Bakıda xəsarətlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Reportun məlumatına görə hadisə Xəzər rayonunda qeydə alınıb. Binə qəsəbəsində avtomobil yolu keçən 2005-ci il təvəllüdlü Əliyev Məhəmməd Ədalət oğlunu vurub. Yaralı təcili tibbi yardımın köməyi ilə xəstəxanaya çatdırılıb. Müayinə zamanı ona sağ körpücük sümüyünün sınığı diaqnozu qoyulub. Hadisənin təfərrüatı araşdırılır.